Mənim sizinlə ilk dəftərindən növbəti mövzu ixtisaslaşmış hüceyrələr mövzusunun izahını paylaşacağım. Başlayaq izaha. Uyğunluğu müəyyən et və Mör tərzədə adlarınız. Dişi organizmdə yumurtalıqlarda yaranır. Organizmin irsi məlumatını daşıyır. Bu yumurta, hüceyrədir. Şəkil olaraq da qeyd olunmuşdur. Bax, bu işarələyir. Bu şəkil yumurta hüceyrənin şəklidir. B. Onların vasitəsilə bitki torpaqdan su və suda həll olunmuş mineral maddələr udur. Əmici tellər vasitəsilə, bax, şəkil də budur. B. Qıcıqları qəbul edir, onları bədənin lazım olan hüceyrələrinə çatdırır. Bu da sinir hüceyrəsidir. Sinir hüceyrəsi organizmin həm bütün orqanlar arasında əlaqə yaradır. Həm də bütün organizmlə ətraf mühit arasında əlaqə yaradır. Yəni, məsələn, temperaturun aşağı düşməsinə qədər olaraq biz geyimimizi qalınlaşdırırıq. Bunu sinir sistemi tənzimləyir və s. D. Hüceyrələrində nüvə yoxdur. Toxumalara oksigen daşıyır. Karbon qazının orqanizmdən çıxarılmasında iştirak edir. Bu da qırmızı qan hüceyrəsi olan eritrositdir. Eritrosit. Aha. Bu da eritrositin şəklidir, nüvəsizdir, disk formalıdır vs. Erkək organizmdə toxumluqlarda yaranır, çoxalma zamanı yumurta hüceyrənin mayalanmasında iştirak edir. Spermatozoid. Spermatozoid. Bu da yeğenin şəkli qeyd olunmuşdur. Və ümumiyyətlə da sağlıq yoldaşlar. Organizmlərdə cinsi çoxalmada iştirak edən hüceyrələrə gamitlər deyilir. Yəni yumurta hüceyrə və spermatozoid ikisi birlikdə gamit adlanır. 2. İxtisaslaşmış hüceyrələrin hansı xüsusiyyətlərinin onların funksiyalarının yerinə yetirilməsinə kömək etdiyini cədvələ qeyd edin. İxtisaslaşmış hüceyrə olaraq məsələn spermatozoid yaza bilərəm. Spermatozoidin quruluş xüsusiyyətindən mən onun bax bu qamçısını yaza bilərəm və bu qamçının hüceyrənin yeni etdiyi funksiyasıyla nə kimi belə deyək də əlaqəsi var. Deməli hərəkətli təmin edir və həmin bu spermatozoid qamçısının köməyi ilə hərəkət edərək gedir yumurta hüceyrəyə çatır və mayalanma baş verir. Əgər spermatozoidin hərəkətliyi olmazsa, bu zaman bu iki cinsi hüceyrə belə deyək, görüşə bilmir və mayalanma baş vermir, yəni yeni orqanizm əmələ gəlmir. İkincisi, misal üçün əmici tel yaza bilərik. Əmici telin quruluş xüsusiyyəti o hüceyrənin çıxıntısıdır. Yaza bilərəm. Yəni bu çıxıntının funksiyası nədir? Çıxıntı olaraq sətin sahəsini artırmaq. Sətin sahəsi artır və bu sətin sahəsinin artması daha çox su və mineral duzun mənimsən edilməsinə kömək etmiş olur. Növbəti ixtisaslaşmış hüceyrə eritrosit yaza bilərəm. Eritrositin quruluş xüsusiyyəti olaraq nüvəsinin olmamasını yaza bilərəm. Bu nüvəsinin olmaması onda oksigen daşınması ilə əlaqədardır. Yəni nüvəsi yoxdur. Bu nüvəsinin olmaması da nə üçündür? Çünki oksigen daşıyır. Bunu yuxarısında biraz daha geniş şəkildə öyrənəcəyik əslində. Daha sonra ixtisaslaşmış hüceyrə olaraq sinir hüceyrəsi yaza bilərəm və bu sinir hüceyrəsinin quruluş xüsusiyyəti olaraq çıxıntıları var deyə bilərəm və bu çıxıntılar uzundur və bu uzun çıxıntılar müxtəlif orqanlar arasında əlaqə yaradır. Yəni, belə deyək, məlumatı və yaxud da qıcığı bir istiqamətdən digər istiqamətə ötürə bilir və bunun da sayəsində biz ətrafda baş verən hadisələrə cavab reaksiyası veririk və yaxud da orqanizmamızın daxilində müxtəlif proseslər baş verir və s.
Yəni, misal üçün, belə deyək, hansı hissəmiz ağrıyırsa, yaxud da belə deyək, sancı formasına tutursa, əlimizi dərhal aparırıq həmin hissəyə. Əslində, əlimizi dərhal ora aparmaqda biz daxildə baş verən prosesə bir müdaxilə etmirik. Sadəcə olaraq, sinir hüceyrələri bunu bizdən istəyir. Yəni, o istiqamətə əyilməyimiz və həqiqətən də bu hissə ağrıyır və s. Belə. Filfortda ixtisaslaşmış hüceyrələrin, onların nəql etdiyi maddələrin və yarandığı orqanların adlarını tap, bu anlayışlar arasında əlaqəni izah et. Baxaq görək, bax burada dərhal gözümə dəydi oksigen. Sonra bu ikinci sırada var eritrosit. Daha sonra aşağıda neyron. Yumurtalık, toxumluq, daha sonra kemik spermatozoid, zooid, yumurta hüceyrə, aşağıda da heç bir söz yoxdur. Baxaq görək, verəsini göndərəndə nə söz var? Çöndürənlər. Heç bir hüceyə söz görmürəm. Yox, çöndürənlə mən. Heç bir söz görmürəm. Yoxdur. Yalnızca bu istiqamət, yəni soldan sağa doğru istiqamətdə sözlər var. Oksigen, eritrositlər oksigen daşınmasında və eyni zamanda karbon qazın daşınmasında iştirak edir. Neyronlar sinir hüceyrələridir, məlumatı və ya qıcıqların ötürülməsində rol oynayır. Yumurtalıqlarda əmələ gəlir yumurta hüceyrə, həmin bu yumurta hüceyrə deməli özündə həm irsi məlumat saxlayır və cins çoxalma prosesində iştirak edir. Eləcə də toxumluqlarda, yəni erkək orqanizmdə isə toxumluqlarda spermatozoid əmələ gəlir. Bu spermatozoid də yenə də özündə irsi məlumatı saxlayır və ya çoxalma prosesində iştirak edir. Düşünürəm ki, bu qədər. Başqa, yəni mən bir söz görmədim. Həm bu sırada yoxdur. Aha. Həm də bu sırada yoxdur. Yəni mənim tapdıqlarım bunlar idi və onlar haqqında məlumat verilmiş oldu. Davam edirik. Yoxdur. İzah bu qədər yoldaşlar. Növbəti izahlarda görüşənə dək. Uğurlar.